Vətən uğrunda gedən döyüşlərdə şəhid olanlar arasında çempionlarımız da var. Big Az Son Xəbər Az'a istinadən xəbər verir ki, onlardan biri karate üzrə dünya, Avropa və 12 qat Azərbaycan çempionu Emil Şamilovdur. O, xüsusi təyinatlı qüvvələrdə xidmət edib. İkinci Qarabağ savaşına könüllü yollanıb və xüsusi təyinatlı qüvvə ilə birlikdə döyüşüb. Hadrut uğrunda döyüşdə isə şəhid olub. Bildirilir ki, Emilin atası Rafiq Şamilov da 1-ci Qarabağ savaşının veteranlarındandır. Ailə üzvləri deyib ki, Emilin ən böyük arzusu Şuşanı işğaldan azad görmək olub. Lakin qəhrəmanımız arzusunun həyata keçdiyi günü görə bilməyib. Allah rəhmət eləsin.